Hamza salam dostlar, necəsiz? Mən bugün sizlərə Critical Ops'da necə sarı kredisiz adınızı dəyişdirə bilərsiniz, onu göstərəcəm. İndi bizə bir proqram lazımdır. Google Play oyunlar. Bunu Google Play Store'da tapa bilərsiniz. Bura, indi axtarmaq yerinə giririk. Bura, George Gözün üçün burada gəldi. George Play oyunlar. Belə gələcək, sonra sizə deyəcək ki, bir hesab oluşturun. Hesab oluşturasız, sonra asılacaq. İçində müxtəlif cürə 5 dənə oyun gələcək. Onların heç biri sizə lazım deyil. Yəni, onlar elə belədir. Sonra dostlar, onu hesab asdıqdan sonra Critical Ops-a girəsiniz. Yəni, bu hamı üçündür. Hamı istədiyi vaxtı adını dəyişdirə bilər. Ancaq onu da deyim ki, bir dəfə dəyişdirmə haqqınız var dostlar. Və hər bir adı qoymaq mümkün deyil. Girdik ki kalsa girey. Hə dostlar, burada mənim adımı görürsünüz. Adam Danger. Sizdə Adam Danger yazmayacaq. Yəni mən onu özüm qoymuşam. Sizdə Opus beləcək çoxlu rəqəmlər yazacaq. Ona basarsınız adınıza. Burada günlük görev var. Onların heç biri bizə lazımdır. Burada ismi dəyişdir var. Gördüyünüz kimi birdən 300 kredisi ki, adımızı dəyişsin. Ancaq biz buna pul zad verməyəcəyik. Sizə dediyim Google Play oyunları indirəcəksiniz və hesab açandan sonra burada ismi dəyişdir və Facebook ilə giriş yapın ortasında hesabınız Google Play hesabına bağlı yazacaq və ona basarsınız. Heç nəyə dəyməyin, sonra ona basandan sonra o gələcək hesaba bağlandı. Bağlanmaq, sonra yazacaq ki, ismini dəyişdir. Ona basacaqsınız. Sonra istədiyiniz adı qoyasınız. Yəni amma yəni hər istədiyiniz ad olmur. Ona görə də biraz yaxşı deyil, ancaq bəzi adamlar istədiyini qoyur. Yəni belə də istədiyinizi bəlkə qoya bildiniz, istədiyinizi bəlkə qoyamazsınız. Belə də demək olar. Mən indi Adam Danger qoydum, qoya bildim. Yəni böyük hərflə də yaza bilərsiniz, kiçik hərflə də istədiyiniz kimi. Dostlar, bir də bəlkə bilərsiniz, burada bir AK-7 var. Hamı bəlkə bunu sevənlər çoxdur. Yəni, hamı istəyir ki, bundan çıxsın. Çox istəyənlər var. Bəzilərində isə açır, aşama 3 bunlardan belə çıxır. Yəni, belələr çıxır. Ancaq mənim xoşuma bu gəldi. Yəni, mən bunu nətər istəyirəm, bir dəfəm deyə çıxarda bilirəm, bir kasa açılımında, iş dəfə üçüləyəndə. Bunu gələcək videomda göstərəcəm, nətər bunu. Biz bunu əslində 4-5 nəfərlə elədik və oldu. Hamımızda niyəsə bu silah çıxdı, yəni onda mən təxmin edirəm ki, kim bunu eləsə, yəni AK-7 çıxacaq bu. Bəlkə də bunu sevənlər çoxdur. Bunu gələcək videomda göstərəcəm, nətər eləyəcəyinizi. Sağ olun dostlar, indilik bu qədər. İnşallah like atıb yorum, like atarsınız, abunə olarsınız və yorum atarsınız. İlk gözəl yorum atan 12-yə qalp atacam və onları yorumlarını cavablandıracam. Yəni sual vermək istəyən versin. Və onları videomda adlarını seçəcəm. Videomuzu, əgər sizin də adınızı videoda deməyimi istəyirsinizsə, kanalıma abunə olub like atmağı unutmayın. İndilik sağ olun dostlar.